Dekabrın 16-sında Ucar rayonunun Qaradağlı kəndində qətlə yetirilən 31 yaşlı Həşim və Gülnaz Fuad qızının fotoları yayılıb. Əldə etdiyimiz məlumata görə, yaşayış məntəqəsindən keçən su arxında kənd sakini Həşim və Gülnaz Fuad qızının başı kəsilmiş meydi tapılıb. Daha sonra onun öz əmisi oğlu tərəfindən öldürüldüyü məlum olub. Belə ki, İlkin Çıqqarov əmisi qızına 22 bıçaq zərbəsi endirib. Çıqqarov əmisi qızına qətlə yetirilməzdən öncə ona təcavüz edib. Cıqqarov əmisi qızını qətlə yetirilməzdən öncə ona təcavüz edib. 26 yaşlı gəncin hadisəni sərxoş halda törətdiyi bildirilir. Mənbə onu da qeyd etdi ki, İlkin Çıqqarov əmisi qızını pul qarşılığında başqa kişilərə satırmış. Hadisənin də pul üstündə baş verdiyi bildirilir. Əmisi qızını öldürən şəxs daha sonra bıçağı yaxınlıqdakı qamışlıq əraziyə ataraq qaçıb. Polis və prokuror orqanları əməkdaşlarının keçirdiyi istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində qətli törətməkdə şübhəli bilinən İlkin Çıqqarov artıq saxlanılıb.